Deputatlığa namizəd Fəzəli Ağamalı 1995-ci il mart ayında dövlət çevrilişinə cəhd qarşısına alınmasında igidlik göstərib şəhid olan Azərbaycan Respublikasının milli qəhrəmanı Xanoğlan Məmmədovun büstü önünə tərcələr qoyub. Mart hadisələrində artıq dövlətçiliyimizə qarşı son cəhd idi. Rövşən Cavadovun ətrafında olan antimilli qüvvələr. Dövlətçiliyimizin keşiyində dayanan bu igid olanların hesabına avantürədən xilas oldu. Şəhidlər verdik. Xanoğlan kimi igid olanlarımız şəhid olsa da dövlətçimiz qorunub saxlandı. Ondan sonra artıq Azərbaycanda dövlətçiliyimizin əsaslarını qurmaq üçün ciddi addımlar atdı. Konstitusiya qəbul edildi, Milli Məclisə seçkilər keçirildi və rəhmətlik ulu öndərimizin dərin islahatları başladı və beləliklə bax bugünkü yaşadığımız yüksək səviyyəli Azərbaycan dövlətinin əsasları 1995-ci il mart yanına sonra. Fəzəl Ağamalı Xanoğlan Məmmədovun ata ocağında milli qəhrəmanın ailəsini ziyarət edib, milli qəhrəmanın anası ilə səmimi söhbət etmiş. Bu anamızla görüşək. Mən sənin üzrə versən öpüm anlamına. Mən çox şadıq ki, siz həqiqətən Azərbaycanın elə müqəddəs xanımlarındansınız ki, vətən üçün canından keçən bir igid övladı dünyaya gətirmisiniz. Onu vətənpərvər övlad kimi yetişdirmisiniz, formalaşdırmışsınız və o doğrudan da ən çətin anlarda sizin verdiyiniz tərbiyə, sizdən aldığı o genetikanın vermiş olduğunuz əziyyətin qarşılığında o borcu təkcə sizin qarşısında deyil, vətən qarşısında yerinə yetirdiyi, dövlətçiliyimiz təhlükədə qalanda öz sinəsini o xainlərin önünə, onların gülləsinin önünə çıxar, dövlətçiliyimizi xilas elədi. Ona görə siz ondan fəxr edə bilərsiniz. Seçkilər haqqında demək istədiyim odur ki, biz həmişə Fəzəl mənim arxasında olmuşuq, həmişə bir əhali kimi, millət kimi həmişə fəxr eləmişik ki, bizim belə deputatımız var. Gördüyü bütün işlərdən, gördüyü bütün hər bir şeydən çox razıyıq. İnşallah həmişə daimi olaraq bizim deputatımız olaraq qalar. Çox sağ olun. Bugün də hər birimiz xoş buyurub, xoş gəlmişsiniz. Həqiqətən bizim kimi bir milli qəhrəmanın ailəsi üçün çox böyük şərəfdir ki, bizim deputatımız bizi qiymətləndirib, bugün bizim qapımızı açıb. Çox sağ olun, çox təşəkkür edirəm hər birimizə. Deputatlığa namizəd Fəzəli Ağamalı seçicilər 60 saylı Salyan Neftçilər dairəsi üzrə Fəzəli Ağamalını bir mənalı olaraq dəstəkləyir. Neftçilər rayonu Balasürlə kənd sakini Həsənov Rəşid. Bugünləri burada bizim deputatımız namizəddir. Əvvəlki deputatımız gəlib bizə ilə burada görüş keçirir. Biz ona görüşdük, bizi təmkinlə dinlədi. Nə problemlərimiz var, hamısını yazdı. Yanında köməkçilər də yazdılar ki, yəni ki, yaxın vaxtda bu problemlər həll eləməz olunmasında bizə köməkli göstərəcək. Qabaqcadan uğurlar arzulur ki, seçilsin, bizim deputatımız olsun, elə neçə ildə olub. Biz o uğurlar arzulurduk. Qədrova xanım, Neftçala rayon Qarqaşlı kənd sakiniyəm. Bugün Fəzəli Ağamalı bizimlə görüşlər keçirildi. Həqiqətən də görüşlərdə razı qaldım. Fəzəli müəllim bizə vədlər verdi, kəndi problemlərini dinlədi. İnşallah Fəzəli müəllim seçkilərdə uğurlar arzu edirik. Növbəti seçkilərdə də və ilki seçkilərdə biz Fəzəli müəllim dəstəkləyirik, dəstəkləyəcəyik də. İbrahim Cəbrayılov, Fəzəli müəllim bizim əvvəlki deputatımız olur. İndi də 60 saylı Neftçala Salyan Çəkizlər rəisidir, namizədi rəisidir. Fəzəli müəllim bu deputat olduğu illər ərzində həmişə Sovetliyin qayğılarına maraqlanıb çox insanlara həm mənəvi, həm də maddi dəstəyin özü də verilmiş.